Good afternoon. Her vaktiniz xeyir. Her vaktiniz xeyir. Very glad to see you again. Sizi yeniden görmeye çok şadım. Mən bizim sonuncu görüşlerimizi ötən ilin yanvar ayında Davos'daki görüşü ve həmçinin ötən il video konferans vasitəsilə təşkil olunmuş görüşü xatırlayıram. Çok şadam ki, sizin şirkətlə Azərbaycandakı tərəfdaşlarınız arasında əməkdaşlıq çox uğurla devam edir. Davos'da razılaşdırdığımız kimi, siz ölkəmizdə çox mühüm layihələri həyata keçirirsiniz. Biz bütün müzakirə etdiklərimiz və razılığa gəldiyimiz məsələləri icra edirik. Mənə bu yaxınlarda məlumat verilmişdir ki, street lightings in Baku, Bakıda, Sumqayıtda və Şamaxıda küçələrin işıqlandırılması layihəsi uğurla inkişaf edir. Yaxşı nəticələr əldə olunur. Elektrik enerjisinin qənaəti yaxşı səviyyədədir. Bu çox mühümdür. Çünki bizim ötən dəfə müzakirə etdiyimiz kimi Azərbaycan şəhərlərinin müasirləşdirilməsi prosesi davam edir. Ona görə də xatırladığınız kimi Bakıda biz əsas diqqəti küçə işıqları olmayan küçələrə yönəltməyə qərar aldıq. Sumqayıtda, eləcə də Şamaxıda siz layihəni tamamilə üzərinizə götürdünüz. Əminəm ki, belə şəhərlər daha çox olacaq. Çünki biz artıq yaxşı nəticələr görürük. Biz artıq səmərəliliyi görürük. Ötən dəfə müzakirə etdiyimiz kimi, biz bu texnologiyaları yalnız küçələrin işıqlandırılması sektorunda deyil, həm də digər sektorlarda tətbiq edə bilərik. Xüsusilə indi, azadlıq müharibəsindən sonra Azərbaycan hər şeyin dağıdıldığı azad edilmiş əraziləri yenidən qurmağa artıq başladığı dövrdə. Mən dəfələrlə dediyim kimi, biz həmin ərazilərdə çox müasir infrastruktur, o cümlədən ağıllı şəhərlər, ağıllı kəndlər sistemi yaratmağa planlaşdırırıq. Proses artıq başlayıb. Ona görə də bizim müvafiq strukturlarımızla beynəlxalq şirkətlər arasında əməkdaşlıq üçün böyük imkan olacaq. Bu səbəbdən mən əməkdaşlığı davam etdirməyi və birinci layihənin ümidvaram ki, çox yaxın zamanda təhvil verilməsini səbirsizliklə gözləyirəm. Bu əməkdaşlığımızın çox yaxşı göstəricisi olacaq və yalnız müzakirələr və yeni ideyaların inkişaf etdirilməsi baxımından deyil, həm də təmasların qurulması baxımından bir daha Davos görüşünün əhəmiyyətini vurğulayıram. Sizi yenidən görməyə çox şadam. Signify şirkətinin baş icraçı direktoru Erik Rondolat dedi, sizin Azərbaycanın lideri olaraq münaqişəyə son qoymağınızı görməkdən çox şadıq. Münaqişə kimsə üçün yaxşı deyil və münaqişənin həlli bacarığına malik olan liderlərin olması bizim üçün çox önəmlidir. Ərazi bütövlüyümüzün bərpa olunması münasibəti ilə təbriklərini çatdıran Signify şirkətinin baş icraçı direktoru vurğuladı ki, dövlətimizin başçısının Dağlıq Qarabağdakı əraziləri yenidən Azərbaycana qaytarmağı onları çox sevindirir. Çünki bu münaqişə uzun müddət idi ki, davam edirdi. Siz bir lider olaraq vəziyyətdən düzgün çıxış yolunu tapa bildiniz, deyən Erik Rondolat vurğuladı ki, onlar işğaldan azad olunmuş ərazilərin təsvirlərini görüblər və oradakı dağıntıların miqyası onların qəlbində iz buraxıb. Erik Rondolat ölkəmizdə həyata keçirdikləri layihələrdən danışdı. Bakı, Sumqayıt və Şamaxıda icra olunan layihələrin aprelin sonuna dək yekunlaşacağını qeyd etdi. O, ölkəmizdə yeni layihələrin icrasında maraqlı olduqlarını dedi. Təşəkkür edirəm. Təbriklərinizə görə çox sağ olun. Düşünürəm ki, bu həqiqətən də yalnız Azərbaycan üçün deyil, həm də bütün region üçün tarixi nailiyyət oldu. Çünki indi regionun tam inteqrasiya olmaq üçün böyük imkanı var. Dövlətimizin başçısı münaqişənin həlli ilə regiondakı bütün ölkələr üçün yeni imkanların yaradıldığını dedi. İşğal dövründə həmin ərazilərimizin ermənilər tərəfindən tamamilə dağıdıldığını qeyd edən Prezident İlham Əliyev vurğuladı ki, biz artıq bu ərazilərdə elektrik enerjisinin hasilatı, avtomobil və dəmir yollarının tikintisi ilə bağlı layihələrə start vermişik. Prezident İlham Əliyev Signify şirkətinin ölkəmizdə icra etdiyi layihələri də qeyd etdi. Hesab edirəm ki, Bakı, Sumqayıt, Şamaxı layihələri onlar sizin şirkətinizin yüksək fəaliyyətini, səmərəliliyini həqiqətən də nümayiş etdirir. Bizim yeni planlarımız var və biz artıq digər böyük şəhərlərlə və əlbəttə ki, işğaldan azad olunmuş ərazilərlə bağlı bu planları müzakirə etmişik.
Biz her bir şehrin yeniden kurulması için baş planı hazırlıyoruz. Ve kütlelerin işıqlandırılması bunun mühim bir hissesi olacak.